Şəkidə vəhşi ayının dağdan şəhərə enməsi sakinlərdə qorxu və çaşqınlıq yaratmaqla yanaşı bir aktual məsələni də ortaya çıxardı. Niyə aylar vəhşi heyvanlar dağdan şəhərə və ya kəndlərə enir və əksər vaxtlar bu kimi hallar insanların canı bahasına başa gəlir və ya təsərrüfatlarına, mal qaralarına ciddi ziyan dəyir? Bəzən kəndə düşürdülər, orada yuxarıda ehsanı tutmuşdu, Nazim şeyləmişdi, mal aktaranda tutmuşdu. Adamlara da cümurdu. Mən özüm Habikənddə iki dəfə kəndin Habicentrində, Habi yolun içində, o biraz yuxarıda. Axşam öyə yiyəndə bu yolun içində görmüşüm. Bildiyin şirə 30-40 dənə mal idi kənddə. Ziyanlıq ləb en qədər vurdu. Bugün ya onu, ləb dokumentalını silahını dolsun, gülləçi öyrənməsin. Sakinlər heyvanların yaşayış məskənlərinə gəlməsini onların ac olması ilə izah edirlər. Şir meyvəni, alma, armud, o da meşə dolur. İndi o meşələrdə bu meyvə yoxdur. Bax, Nabkənddə 100 ton meyvə yığılırdı. Qida yoxdur. Ayinə yeməlidir ki, ya mənim inəyimi yeməlidir, ya öymə hücum eləməlidir. Ha bu da bax, mənim oğlan ha bu da tutmuşdur. 3-4 gün qabaq heyvanımızı yiyirdi. Gündə də düşür, dağıdır, parçalayır, nə bilim vallahi. Bu dəqiqə heç yerə qoymurlar. Ona görə də heyvan da sakit, səssiz. Gəlir kəndə də düşür, şəhərə də düşür. Mütəxəssislər bildirir ki, vəhşi heyvanların yaşayış məskənlərinə gəlməsinin səbəblərindən biri İnsanların təbiətin içərisində məskən salmaqla, yəni dağlarda turizm mərkəzləri, otellər yaratmaqla heyvanların yaşayış areallarını azaldırlar. Bundan əlavə, yırtıcıların meşədə özünə maralı tutmağı çox çətindir. Amma insan məskənlərində onlar asan qida tapırlar. Karantin məsələsi də o da bir səbəbdir. İlin yaz fəslində yerli əhali dağlara pəncər yığmağa gedirlər və bu zaman o heyvanlar narahat olaraq dağların ucqar yerlərinə çəkilir. Vəhşi heyvanların yaşayış yerlərinə enməsi vaxtı görüləcək mühüm tədbirlərdən biri heyvanın vaxtında uyuşdurulmasıdır. Ancaq bir neçə gün əvvəl Şəkidə baş verən məlum hadisə göstərdi ki, bu sahədə bir xeyli boşluq var. O uyuşdurucu dərman da, o təhlükəli bir dərmandır. Hər yerdə açıq satışı mümkün olan bir şey deyil. Azərbaycanda mütəxəssis, baytar mütəxəssislər çoxdur. Amma bunlar əsasən ixtisaslaşıblar ev heyvanlarının üzərində. Amma vəhşi heyvanlar sağaldılması üçün kimlərsə gedib ixtisas alıb gəlməyib. Hal-hazırda bu sahədə ixtisas mütəxəssis qıtlığı var. Mütəxəssislər heyvanların insan məskənlərinə gəlməsinin qarşısını almağın iki yolunu deyirlər. Ya insanların heyvanların yaşayış sahələrinə doğru irəlləməsinin, məskən salmasının qarşısını almaq lazımdır, ya da insan yaşayan yerlərdə zibil qutularının vaxtında daşınmasını təmin eləmək. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən isə bildirdilər ki, vəhşi heyvanların yaşayış ərazilərinə hücum etməsi faktı olduqda və ya bununla bağlı hər hansı təhlükə gözlənildikdə, sakinlər Nazirliyin ərazi idarələrinə müraciət eləməlidirlər.